Elektrik enerjisinin istehsal və istehlakı Avropanın ən inkişaf etmiş şəhərlərindən də əvvəl Bakıda mövcud olub. Bunu sübut etmək heç də çətin deyil. Bunun üçün Binəqədi şosesi 2-ci mədən deyilən ərazidə yerləşən yarımstansiya muzeyinə kiçik səyahət etmək kifayət edər. Azərbaycanda ilk dəfə 1914-cü ildə Binəqədi rayonunda neft sənayesi ilə əlaqədar tikilmiş 20 kilovoltluq qapalı tipli yarımstansiya hazırda muzey kimi fəaliyyət göstərir. Burada muzey yaratmaq üçün kifayət qədər işlər görülüb. Yarımstansiya muzeyi 2019-cu ildə fəaliyyətə başlayıb. Sənədlərə əsasən Bakıda ilk elektrik stansiyası 1895-ci ildə Bayıl şosesi üzərindəki Bakinski dokda quraşdırılıb. Öz gücünə görə indikilərlə müqayisə olunmaz elektrik stansiyaları yalnız öz obyektini təchiz edirdi. O vaxt şəhərin elektrik enerjisi ilə təchizatı sırf belə yolla təşkil edilirdi. Avropanın bəzi inkişaf etmiş ölkələrində elektrik enerjisi olmayanda Azərbaycanda enerji istehsal olunurdu. Muzeyə daxil olan kimi uzun illər, hətta əsrlər əvvəl istismarda olan eksponatları görmək olar. Oxaz yarım stansiya muzeyindən hazırladığı reportajı təqdim edir.